Yeni Azərbaycan Partiyasının nümayəndə heyətinin Türkiyəyə səfəri başa çatıb. Partiyanın sədr müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budaqovun rəhbərliyi etdiyi nümayəndə heyətini bugün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan qəbul edib. Görüşdə Ədalət və İnkişaf Partiyası ilə Yeni Azərbaycan Partiyası arasındakı əlaqələrin genişləndirilməsinin vacibliyini vurğulayan Türkiyə dövlətinin başçısı əminliklə bildirib ki, əməkdaşlığın inkişafı hər iki tərəf üçün faydalıdır. YAP nümayəndə heyətinin üzvləri Türkiyə Böyük Millət Məclisinin sədr müavini Süraya Sadı Bilgiç'le de görüşüblər.